Gənclər Kuboku Aprel Zəfəri layihəsi başa çatıb. İrəli İctimai Birliyi və Gənclər Fondunun birgə layihəsinə Ağdam rayonunun Quzanlı qəsəbəsində yekun vurulub. Azərbaycan ordusunun şanlı qələbəsi, hərb tariximizin şərəfli səhifəsi olan Aprel döyüşlərinə həsr edilən layihə çərçivəsində 1000 gəncin iştirakı ilə idmanın 7 növü: futbol, voleybol, pentbol, səmti müəyyənləşdirmə, atıcılıq, velosiped, atletika üzrə yarışlar keçirilib. Turnirin gənclər arasında vətənpərvərlik hissinin yüksəldilməsinə xidmət etdiyi, milli ruhda yetişən gənc nəslin torpaqlarımızın işğalı ilə heç vaxt barışmayacağı bildirilib. Tədbirin sonunda layihəyə daxil olan idman növləri üzrə qalib gələn komandalar kubok, medal və müxtəlif dərəcəli diplomlar qiymətli hədiyələrlə təltif olublar. Aprel kuboku, Aprel Zəfəri Gənclər Kuboku layihəsi Cənab Prezident İlham Əliyevin gənclər günündə gənclərə verdiyi Azərbaycan gənci vətənpərvər ruhda, Azərbaycan milli mənəvi dəyərlərinə bağlı ruhda, Azərbaycançılıq ideologiyasına bağlı ruhda yetişməlidir, fikirlərinə söykənir. Azərbaycan Gənclik Dövlət Proqramının alt müddalarını həyata keçirdir. Heç təsadüfi deyil ki, Aprel Zəfəri Gənclər Kuboku layihəsi bugün Ağdamda cəbhə xəttində həyata keçirilmişdir. Final oyunları Ağdamın əzəli komandası olan Qarabağ komandasının futbol meydançasında müxtəlif voleybol, atıcılıq, atletika üzrə oyunlar həyata keçirilmişdir.